Gənclər, bu gündən etibarən biz sizinlə birlikdə ingilis dilini öyrənəcəyik. Siz də bizim təlimlərə qoşulmaq istəyirsinizsə, diqqətlə bizi izləyin. Əgər bir dili öyrənməyə cəhd edirsinizsə, ilk müddətdə o dildən çox söz öyrənməyə ehtiyac yoxdur. Niyə? Çünki söz öyrənməyə sərf olunan vaxt və enerji, bir də o psixoloji vəziyyət sizə imkan vermir ki, dilin əsas mahiyyətini dərk edəsiniz. Hər bir dil əslində 150-200 söz arası strukturlaşa bilir. Çox adam deyir ki, məsələn, 12 zaman hamısı mən necə öyrənim? Hər bir zamanda, çünki 4 zaman var ingilis dilində, 4 kəsik. O 4 dənə kəsik 3 zamanda 12 zaman eləyir. İnsanlar elə bilir ki, bunun hamısını ani olaraq bilmək əhəmiyyətlidir. Yox, deyil. İlk 3 sadə zamanı bilmək kifayətdir ki, normal fikir ifadə eləyə biləsən. Amma çox dərinə getdikcə davam edici zaman və nəticəli hərəkət tələb olunur. Amma bu 150-200 sözə isə sual sözləri, bağlayıcılar, söz önləri və bir də əvəzliklər kifayət edir ki, bir dilin strukturunu tam dərk edəsiniz. Feil dilin əsasıdır. Dildən hansı nitq hissəsini çıxardırsan çıxart, feili çıxartsan dil öldü. Dünyanın 90% dillərində feilin məsdər forması feilin sonundadır. Bir dənə ingilis dilində öndədir. To do. To write. Əslində istəsək, ingilis dilini tez bir zamanda öyrənə bilərik. Sadə bir misala nəzər salaq. İngilis dilində çox gülməli bir misal çəkəcəm sizə. İngilis dilində belə bir feil var, stammer. Kekələmək. Stammer. Bunu yada saxlamaq çox asandır, çünki stammer deməkdir də. Düzdür. Bu, sadə misal çəkirəm. Dil əşya haqqında 4 əsas formanı bildirir. Nədir, necədir, hardadır, nə edir. Əlbəttə ki, digər 3 forma əşyanın mahiyyətini bildirirsə, nə edir də əşyanın fəaliyyətini bildirir. Bəs ingilis dilində bu sistem necə qurulur? Biz gözümüzü açandan bu nədir, o nədir demişik də. Yəni, başqa cür mümkün deyil ki, yəni mən bunun nə olduğunu bilməsəm, onun necə olduğu mənə maraqlı deyil. Nədir? 2. Necədir? Hardadır? 4. Nə edir? 4-ü ayırdım. Niyə? 4 fəaliyyət. Fəaliyyət. Bu mahiyyət. Okay. Demək, şalak. Mahiyyət bir dənə feillə həyata keçirilir. To be. Mən necəyəm, nəyəm, hardayam. Amma etmək milyon dənə feil var. Getmək, gəlmək, yemək, içmək, oturmaq, durmaq, baxmaq və s. Amma bir dənə olmaq feili bizə imkan verir ki, bunun nə, necə və harda olduğunu deyək. To be feili demək olar dünyanın bütün dillərində yeganə feildir ki, şəxslərə və zamanlara görə hallananda dəyişir. Çin dilindən başqa, ərəb dilindən başqa. Mən, am, I, am. Mən müəlliməm, evdəyəm. You da? Ardır, hə? Ardır. Bəs Azərbaycanca? Elə sən. Sən. Bugün nələri öyrəndik və təlimin davamında nələri öyrənəcəyik? Bugün biz, deməli, qrupamızla ingilis dilindən əlavə, yəni düzdür, ingilis dilləri keçəcək, amma bundan əlavə biz dilçiliyə ümumi baxış etdik və ilk 20 dərsin birinci dərsini başladıq. Gələn dəfə artıq birinci dərsi bitirib, ikinci dərsimizlə məşğul olacaq. Bu dərslərdə, hər dərsdə biz 40 söz və qramatikanın bir hissəsini öyrənirik. Əsasən, ev tapşırığı etmədən insanlar, yəni bizim bu qrupa burada sözlərə və qramatikaya yiyələnməlidirlər.